Salam dostlar, necəsiniz? Mən Aysel Müşüdlü. Bugün sizinlə 6 sınıf ingilis dili dərsində səhifə 72 və 73-də olan Storytime Part 4 bölməsinə başa salacağım. Storytime yəni Part 4-dür də, bölmə 4. Belə isə baxaq. Track 21 var. Əslində bu mətnlə, Storytime ilə bağlıdır. Yəni onu danışır, ancaq onu da yenə qulaq asmalısınız. Mən də onu qoşum. Deməli, audiosunu qoşum. Track 21. Aha, buradadır. Verək. Aha. Track 21. The Kite That Went to the Moon by Evelyn Sharp, Part 4. It was Jerry's kite. Why don't you look where you are going? Asked the kite. Jerry didn't know what to say. The comet got angry and wanted to fight with Jerry's kite. Suddenly, a strange voice said, "You can't do it in my country." "Hello," said the wymp. "I didn't think to see that. Goodbye, children. I'm leaving you." And the wymp disappeared. At the same time, a tall, white, and beautiful thing came out of the moon. It was all in light. It was a white witch woman. "I'm the lady of the moon," she said. "I don't speak much, but I smile a lot. With my smile, the world becomes beautiful. But my smile takes the color away from the flowers and heat from the sunshine." She looked around and saw Jerry's kite. "What is it doing in my country?" she asked. The biggest kite in the village was frightened and didn't know what to say. "It's my kite. I made it and it took 6 half holidays. Chubby painted the moon and the stars on it. I'm afraid the moon is not like the moon. But it was the best I could do with 3 paints and an old brush. The stars are right." The lady of the moon smiled. "Stars are not important. The moon is more important. And who helped you come into my country?" "The wymp helped us. She was here a minute ago." "Wymps know much about me. I can freeze their smile, and they don't like that. I can freeze you too. Now be quick and go back home." "Can I take my kite back with me, please?" "But I don't want to go back. Girls and boys laughed at me. I want to stay in the sky and be a comet." "Oh well, solve your problem and get out of my country." Jerry suddenly jumped on the kite and shouted, "Jump, Chubby, jump!" "Now," said Jerry to his kite, "take us home, please. You can come back and be a comet in the sky, but show the village how you can fly." They reached home on the biggest kite in the village. The girls and the boys were there. Oh, shouted all the boys and girls. "Here is Jerry and Chubby on the biggest kite in the village." "Where were you, Jerry?" Jerry smiled and waved them all back with his hand and said, "Didn't I tell you my kite could fly to the moon?" Then Jerry went home, but his kite flew back and turned into a big comet. Aha, belə. Tapşırığımıza bax. Başlayaq. The Kite That Went to the Moon by Evelyn Sharp. It was Jerry's kite. Bu Jerry'nin çərpələncidir. Why don't you look where you are going? Sən baxmırsan ki, hara gedirsən? Asks the kite. Çərpələnci soruşur. Jerry did not know what to say. Jerry bilmədi ki, nə desin. The comet got angry and wanted to fight with Jerry's kite. Comet hirsliydi və comet yəni ki, quyruqlu ulduz hirsliydi və Jerry'nin çərpələnci ilə dalaşmaq istədi, yəni döyüşmək istədi. Suddenly a strange voice said, "You can't do it
in my country. Birdən qəribə bir səs dedi. Sən mənim ölkəmdə edə bilmərsən. Yəni bunu edə bilmərsən. Hello, says a wimp. I didn't think to see that. Salam, pəri deyir. Salam. Mənim düşünürəm ki, mənim fikrimcə I didn't think to see that. Mən onu görməyi düşünmürəm. Goodbye children. I am leaving you. And the wimp disappeared. Sağ olun uşaqlar. Mən sizi tərk edirəm. Və pəri yoxa çıxdı. At the same time, a tall, white and beautiful thing came out of the moon. Eyni zaman hündür, ağ və gözəl bir şey yəni ayın qarşısına aya çıxdı. It was all in light. Yəni işıqlı idi. Bütün hər tərəf işıqlı idi. It was a white witch woman. Bu ağ cadugar bir qadın idi. I'm the lady of the moon. Mən she said. O dedi. Mən ayın xanımıyam. Lady xanım deməkdir dostlar. I don't speak much, but I smile a lot. Mən çox danışa bilmirəm. Danışmıram. Lakin mən çox gülürəm. With my smile, the world becomes beautiful, but my smile takes the color away from the flowers and heat from the sunshine. Mənim gülüşümlə dünya gözəl olur, lakin mənim gülüşüm yəni güllərdən rəngi yəni ki güllərin rəngini bir də ki günəşin parlaqlığını götürür. She looked around and saw Jerry's kite. O ətrafına baxdı və Jerry'nin kaytını gördü. Kite, what is it doing in my country? Mənim ölkəmdə bu nə edir? O da soruşdu. The biggest kite in the village was frightening and didn't know what to say. Böyük çərpələnc, kənddə böyük çərpələnc qorxunc idi və o didn't know what to say, bilmədi ki, nə desin. It is my kite. Bu mənim kaytımdır. I made it. It took 6 half holidays and chubby paint in the moon and the stars on it. Bu mənim çərpələncimdir. Mən bunu etdim və 6 yarım bayram bu mənim işimi apardı və Chubby bunu deyib ayı çəkdi və ulduzları onun üstünə qoydu. I'm afraid the moon is not like the moon, but it was the best I could do with 3 paints and an old brush. Mən qorxuram ki, aya oxşamasın. Burada like xoşlamaq deyil dostlar. Bu cümlədə oxşamaq mənasındadır. Mən qorxuram ki, aya oxşamasın. Lakin mən 3 boya və köhnə fırça ilə bunun yaxşısını çəkirdim. The stars are right. Ulduzlar doğrudur. The lady of the moon smiled. Ayın xanımı güldü. Stars are not important. Ulduzlar vacib deyil. The moon is more important. Ay daha vacibdir. Important vacib deməkdir. And who helped you come into my country? Bəs kim sənə yəni kim kömək elədi ki, mənim ölkəmə gələsən? The wimp helped us. Pəri bizə kömək elədi. He was here a minute ago. O bir dəqiqə əvvəl buradaydı. The lady of the moon wimps know much about me. Ayın xanımı dedi. Pərilər mənim haqqımda çox şey bilir. I can freeze their smile and they don't like that. Mən onların gülüşünü dondura bilirəm və onlar bunu xoşlamırlar. I can freeze you too. Mən həmsini səni dondura bilərəm. Now be quick and go back home. İndi cəld ol və evə geri qayıt. Can I take my kite back with me, please?
Zəhmət olmasa mən yəni öz kaytımla birlikdə onu götürərək qayıda bilərəm. But I don't want to go back. Lakin mən geri qayıtmaq istəmədim. Girls and boys laughed at me. Qızlar və oğlanlar mənə güldülər. I want to stay in the sky and be comet. Mən qalmaq istədim, yəni səmada qalmaq istədim və quyruqlu ulduz komet olmaq istədim. Oh, well, solve your problem and go out of my country. Oh, yaxşı, sənin problemini həll edim və sənsə mənim ölkəmdən çıx. Jerry suddenly jumped on the kite and shouted, "Jump, Chubby, jump!" Jerry birdən deməli kaytda tullandı və qışqırdı. Tullan, Chubby, tullan. Now say Jerry to his kite, take us home, please. İndi Jerry öz kaytına dedi. Zəhmət olmasa bizi evə apar. You can come back and be a comet in the sky, but show the village how you can fly. Sən geri gələ bilirsən və deməli səmada komet olursan, lakin bizə yəni kəndin yolunu göstərmirsən, yəni necə uça bilək. They reached home on the biggest kite in the village. Kəndə they reached home on the biggest kite. Yəni kənddə böyük bir onlar evə çatdılar. Yəni kənddə böyük bir tərpələncə evinə çatdılar. The girls and boys were there. Qızlar və oğlanlar buradaydılar. Oh, shouted all the boys and girls. Qışqıraraq bütün qızlar və oğlanlar qışqırdı. Here's Jerry and Chubby on the biggest kite in the village. Deyir ki, Jerry və Chubby biggest kite kəndəki böyük tərpənəkdədirlər. Where were you, Jerry? Jerry, sən haradaydın? Jerry smiled and waved them all back with his hand and said, "Didn't I tell you my kite could fly to the moon?" Jerry gülümsədi və əli ilə onları əllədi və dedi, "Didn't I tell you my kite could fly to the moon?" Yəni mən deyə bilmədim, sən demədim ki, sən yəni aya uça bilərsən. Uça bildinmi tərpənəclər? Then Jerry went home, but his kite flew back and turned into a big comet. Yəni sonra Jerry evə getdi, lakin onun tərpələnci Jerry uçdu və böyük bir kometə çevrildi. The end, yəni ki, son. Belə dostlar, ümid edirəm ki, yaxşı bir video olar sizin üçün. Belə isə sağ olun, salamat qalın.